kardeşlerimizi ziyaret etmek her bir Azerbaycanlının borcudur. Bilavasitə biz de onların içinde, biz de özümüzde bir borc bildik, şehitlerimizi ziyaret ediyoruz. Ümit kardeşimizle Allah sağın sayesinde kısaca məlumat verdiğim kimi yine de deyirəm, şehitlerimizi ziyaret ediyoruz, şehitlerimizin ailəsində dəstək olur. Özüm aşağıdandı, her zaman mən çekilişlerde adım çekildim, Ümit kardeşimiz var. Dediğim Ümit kardeşimiz budur, imkansız ailələrə dəstək olan kardeşler, Allah sağın sayesinde olur. Elə bunun varın dövlətin xeyriyəyə işlensin. Şehit ziyaretinə işlensin, çünkü şehitler bütün başımızın tacıdır. Eğer şehit başımızın tacı değil isə, bugünkü gündə əməlimiz də hel olmalıdır. Bugünkü gündə var, dövlət, vallahi bizi maraqlandırmamalıdır. Onlar hamısı müvəqqəti bir şeydir. Bugünkü gündə bak, bu değerli insanlar, bu qəhrəmanlar canların bizler için qurban verdi. Özleri o bir dünyada olsalar belə, ancaq ruhları bizlərləndir. Bugünkü gündə şehidim. Sənin karşında biz baş əyirik, gəlmişik səni ziyaret etmeye. Bugünkü gündə sənin o canında olduq, anamızdan da ziyaret etdik, anamızın da yanında olduq. Allah ruhu şad eləsin, əziz, dəyərli şəhidim. Sən hər zaman bizim qəlbimizdə yaşayacaqsan, hər zaman biz səninliyik, sənin ruhunla, sənin əmanət qoyduğun ailənin yanındayıq.